Əsgər Müşfiq Abbasov 16 aprel 1970-ci ildə Ağdam rayonunun Abdal Gülablı kəndində anadan olmuşdur. Orta təhsilini bitirdikdən bir müddət sonra Qarabağ müharibəsi başlamış və iki qardaşı ilə birgə Müşfiq də könüllü olaraq müharibədə iştirak etmişdir. O bir çox döyüşlərdə və hərbi əməliyyatlarda iştirak etmiş, Ağdam şəhərinin kəşfiyyat komandiri təyin edilmişdi. Müharibə bitdikdən sonra məcburi köçkün həyatı sürən Müşfiq, ailəsi ilə birgə Mingəçevirə köçmüş və burada yaşamışdır. 31 mart 1998-ci ildə İntiqam adlı və 31 yanvar 2000-ci ildə isə Şamil adlı oğulları dünyaya gəlmişdir. Tovuz döyüşləri zamanı hərbi komissarlığa oğulları ilə birgə getsə də onu qəbul etmədilər. 26 sentyabr 2020-ci ildə hərbi komissarlığa çağrılan Müşfiq Abbasov və iki oğlu bir gün sonra 27 sentyabr 2020-ci ildən könüllü olaraq vətən müharibəsində döyüşə başladılar. Kiçik oğlu Şamil atası ilə çiyin-çiyinə döyüşmüş, böyük oğlu İntiqam isə Suqovşanda ensaylı hərbi hissənin kəşfiyyat bölüyünün baş kəşfiyyatçısı olaraq döyüşlərdə iştirak etmişdir. Müşfiq Ağdam istiqamətində bir çox hərbi əməliyyatlarda müvəffəqiyyətlər qazanmışdır. 5 oktyabr 2020-ci ildə Ağdam rayonunun Qərvənd kəndi istiqamətində gedən döyüşlərdə könüllü əskər Abbas Müşfiq Qabil oğlu qəhrəmancasına şəhid olmuşdur. Ağdam şəhərinin Şəhidlər Xiyabanında dəfn olunmuşdur. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən Müşfiq Abbasov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi. O qan davamı, ələ ya dəldədi yurdumuz.